Dəyərli dostlar, mən ümumiyyətlə mən düşünürəm ki, bir neçə dəfə o sözü mən bugün ərzində eşitdim, dəstək funksiyası, o sözdən zammımızı qurtarmalıyıq. Yəni, HR dəstək funksiyası deyil, HR ilə biznesin özüdür. Yəni, biz nə qədər elə baxsaq, HR-a biznesin özü kimi baxsaq, o qədər HR daha çox toxunar biznesə və daha çox dəyər yaradar, daha böyük dəyər yaradar. Burada mən sözü verirəm bizim ikinci spikerimiz Vüqar Bayramova. Buyurun. Salam, xoş gördük. Hörmətli həmkarlar, dəyərli qonaqlar, hər birinizi salamlayıram. Biz bu paneli hazırlaşan zaman ilkin fikrim oydu ki, yəqin ki, forumun sonuna elə də çox iştirakçı qalmayacaq və axırı yaxın demək olar ki, yarı-bayarı yekunlaşdıracaq. Amma böyük bir hissə buradadır. Hər birinizə təşəkkür edirəm Satqrup adından. Çox sağ olun. Bugünkü paneldə mənim çıxışım xərcdən strateji dəyərədir. Bir balaca case əsaslı və təcrübə əsaslı olacaq. Təyyar müəllimin dediklərinin fərqli interpretasiyada dilə gətirəcəm. Əslində Təyyar müəllimin çıxışla öncədən tanış deyildim, amma hazırladığım dəyərlər əsasında çıxışım elə eyni məqamlara toxunur, fərqli prizmadan baxanda. Yəqin ki, hər birimiz dəyər nədir dedikdə, işlədiyimiz pozisiyadan, vəzifədəki rolumuzdan, şirkətdən gözlədiklərimizdən asılı olaraq fərqli cavablar veririk. Bunlardan bəzilərimiz üçün bəlkə üst rəhbərliyi üçün mənfəətdir, bəzilərimiz üçün məhsul və yaxud yekun nəticədir. HR-lar üçün insanlara qoyulan sərmayədir və yaxud da digər bir insanlar üçün fərqli bir cavabdır. Şirkətdə işləyən müxtəlif pozisiyada olan rəhbərlərin verdiyi cavabdan asılı olaraq mən düşünürəm ki, bu cavab şirkətin gələcəyə aparan bir yoldur. Yəni, nə cavab veririksə, yəqin ki, ona istiqamətli gedirik və yekun olaraq da ona gedib çatmağa çalışırıq. Biz hər bir, belə deyək də, əməkdaşları işə cəlb eləyən zaman çalışırıq ki, işə götürən onlara potensiallı, motivasiyalı, müəyyən dəyərləri olan, çalışqan olan insanları vəzifəyə cəlb eləyək. Və düşünürük ki, bu adamlar bizə fayda verməkdə çox böyük rol oynayacaqlar. Bu da bizim müəyyən bir sənədlərimizdə, bir dəyərlərimizdə qeyd olunub. Lakin vaxt keçdikcə şirkətin o yazılmış dəyərləri əgər real əməldə özünü tapmırsa, insanlar vaxt keçdikcə asta-asta vəzifə daşıyıcılarına çevrilirlər və gündəlik işlərini həyata keçirməyə başlayırlar. Yəni, gündəlik işlərindən başqa digər dəyər yaradan ümumi proseslərə qatılmırlar və yaxud da qatılmaq üçün imkan onlara yaradılmır. Və elə olan halda, yəqin ki, siz də mənimlə razılaşarsınız, ilkin vaxtlarda insan müəyyən qədər motivasiyasını itirir, yenilikləri öyrənmək istəmir, vaxt keçdikcə bağlılığı itir və gündəlik proseslərdə iştirak eləyən əməkdaş halına gəlir. Bu, belə olduğu halda rəhbərliyin işçiyə qarşı gözləntiləri daha da çoxalır və bu sözü tez-tez eşidirik. Bizə yeni qan lazımdır, yeni bir nəfəs lazımdır, yeni əməkdaş gətirək bizi müəyyən bir sahəmizi inkişaf etdirsin. Lakin az düşünürük ki, biz cəlb etdiyimiz əməkdaşları zaten bu meyarlarla, bu dəyərlərlə cəlb etmişdik. Lakin bəlkə bizim şirkətimizdə olan biznes proseslər, şirkətimizdə olan ön yarğılar insanları hardasa inkişaf etməyə qoymur və yaxud da ki, öz potensiallarını şirkətə qatmaqda imkan vermir. O, belə bir söz səsləndi. Bizdə zaten bu olmuşdu, biz artıq bunu etmişdik və s. Belə olan halda əməkdaş əgər stabil konfor zonasında qalmaq istəyirsə, praktika göstərir ki, o qalıb yerində işləyir, o zamana qədər ki, rəhbər onu işdən uzaqlaşdırmır və yaxud da ki, sonsuzluğa qədər işləyir. Amma özünü tətbiq etmək istəyən, fərqli dəyərlərdə yoxlamaq istəyən əməkdaşlar isə öz dəyərlərini tətbiq etmək üçün digər təşkilatlara üz tuturlar. Və biz yenidən yüksək potensiallı namizədlər axtarmağa çalışırıq. Mənim çıxışım case əsaslıdır. Sizə bir misal göstərmək istəyirəm. Fəaliyyət göstərdiyim bir təşkilat var. Orada həm ekspert qismində, həm də təlimçi qismində çıxış edirəm. Layihə Düşüncə məktəbidir. Orada mən təlimçi qismində çıxış etdiyim
qruplarda olan şəxslərlə, iştirakçılarla ünsiyyət quran zaman onlardan soruşuram ki, siz təlimlərə öz hesabınıza mı qatılırsınız, yoxsa şirkətləriniz sizi bu təlimlərə cəlb eləyir? Yəni, şirkətlərin sizə təşəbbüsü və maliyyə dəstəyi ilə qatılırsınız. 80%-ə qədəri, hətta 80%-dən daha artığı adətən deyirlər ki, biz nəinki şirkətlər hesabına qatılmırıq. Biz heç şirkətimizə deməmişik ki, biz bu sahəni öyrənirik və bu sahədə inkişaf etmək istəyirik. Və zaman keçdikcə biz bu təlimləri bitirirlər həmin şəxslər. Bizim bir hesabatımız var, bir datamız var, onu müqayisə edirik hər zaman. Və təlimi bitirən şəxslərlə bir ay yarımdan sonra biz görüşəndə haçan ki, biz onlara sertifikatları veririk. Onlarla müzakirə zamanı artıq 40% ətrafında iştirakçılar ya iş axtardıqlarını və yaxud da ki, artıq iş tapdıqlarını bizə deyirlər. Yəni, insanlar nəyisə tətbiq etmək istəyirlər, amma onlar üçün bu şərait yaradılmadığına görə onlar fərqli üsullarla öz potensiallarını istifadə etmək istəyirlər. İşçi portreti. Biz adətən artıq son bir neçə ildə işçi portreti modelindən istifadə edirik. Yəni, işçilərin işə qəbulu zamanı onların göstərəcəyi texniki bacarıqlardan əlavə, onlardan gözlədiklərimiz və yaxud onlara verə biləcəyimiz dəyərləri, davranışları müqayisə edirik və ən uyğunlarını tapmağa çalışırıq. Yeri gəlmişkən son zamanlar Nartio proqramı var, SAT qrupunun, ondan istifadə etməyə başlamışıq. Əgər istifadə etməyən varsa, onlara da təklif edirəm. Çox məsləhətli proqramdır. Orada insan portretinin müəyyən olunması və orada bizdə olan dəyərlər və faktiki bacarıqların insanlarla uzlaşması və yaxud da insanların bizə təklif edəcəyi bacarıqları və dəyərləri müqayisə etməyə çalışırıq. Bəzən olur ki, namizədlər şirkətin verə biləcəyindən daha artığını təklif edir. Yəni, bu əks bir yanaşmadır. O da əslində şirkətin həmin namizədi işçi kimi qəbul etdikdə saxlaması və uzun müddətli çalışmasına müəyyən bir problemlər yaradır bizim fikrimizcə. Sizə bir başqa case danışmaq istəyirəm. Yəqin ki, siz də mənimlə razı olacaqsınız bu məqamla. Bir neçə il bundan öncə bir satış istiqaməti üzrə 2 il ərzində 200 nəfərə yaxın satıcı cəlb etməli idi. Satıcıları seçən zaman bazarda biz çalışırdıq ki, yüksək göstəriciləri, dinamik inkişafı, müəyyən liderlik göstəriciləri olan, eyni zamanda o vaxt bizdə IQ və riyazi məntiqi testlər vardı. 80%-dən daha yüksək nəticə göstərənləri cəlb eləyək. İnsanları cəlb edirik davamlı olaraq və bu insanlar müxtəlif filiallarda satış işinə məşğul idilər. 8 aya yaxın müddət keçdikdən sonra biz gördük ki, ilk aylarda seçdiyimiz və güvəndiyimiz əməkdaşlar, hansılar ki, uğurlu əməkdaşlardılar, bizi tərk eləməyə başladılar, yəni şirkəti tərk eləməyə başladılar və bunun təhlili bizə göstərdi ki, biz əslində həmin vəzifə üçün tələb olunan motivasiyadan və yaxud da dinamik inkişafdan daha güclü və daha artıq nəticələr göstərən adamları seçmişik. Yəni, insanlar artıq öz potensiallarını həmin vəzifədə tətbiq edə bilmirdilər. Biz başa düşdük ki, portreti düzgün müəyyən etməmişik və fərqli insanları seçmişik. Və müəyyən göstəricilər üzrə nəticələri aşağı salıb və seçimləri davam etdirdiyimiz adamlarla daha sonra 2, 3, 4 il çalışdığımızın nəticələrini gördük və bizə bu bir nəticəyə gətirdi. Bu case bizi o nəticəyə gətirdi ki, biz ən yaxşıları deyil, ən uyğunları seçməliyik. Hətta riyazi məntiqi testlərdə 80%-dən yuxarıları seçirdiksə, biz 60 və 80-ın arasında dayanmışdıq. Yəni, o vəzifə üçün 60 və 80 arası olan nəticələr bizə kifayət qədər bəs eləyirdi ki, insanlar bu vəzifənin öhdəsindən gəlsinlər. Yəni, hər zaman çempionları, hər zaman irəlidə gedənləri seçməyə, üstünlük verməyə çalışmamalıyıq mənim fikrimcə. Bu vəzifəyə uyğun olanlar bizə kifayət edir. Mən bu çıxaşı hazırlaşan zaman eyni dövrdə bir LinkedIn-in bir reportu var, onu oxuyurdum və çox maraqlı gəlmişdi mənə. İstədim ki, eyni dəyərlər prizmasına yanaşaraq sizə bu barədə məlumat verim. Deməli, LinkedIn 2024-cü ildə Workplace Learning reportu var. Hansı ki, onlar ümumi qlobal və regional üzrə məlumatları paylaşırlar açıq şəkildə.
Əfsus ki, orada Azərbaycan göstəriciləri, Azərbaycan datası yoxdur, amma Şərqi Avropa və Asiya ölkələri üzrə ümumiləşmiş bir data var ki, Azərbaycanı da onun içinə salıblar. Orada LinkedIn deyir ki, 90% şirkətlər bu zonada, bu coğrafi mövqedə, 90% şirkətlər işçiləri özündə saxlamaqda əziyyət çəkirlər və müxtəlif üsullarla özünə bağlamağa çalışırlar. 3 böyük alətdən istifadə edirlər adətən. Bunun ikisini biz bilirik zaten. Bunlardan birincisi, bəlkə də ən öndə gedəni vəzifədir, ikincisi əmək haqqıdır, üçüncüsü də öyrənməkdir. Şirkətlər öyrədərək və eyni zamanda öyrəndiklərini tətbiq etməyə imkanlar yaradaraq insanları özlərinə bağlamağa çalışırlar. LinkedIn bunu necə adlandırır? Learning bir bağlılıq valyutasıdır. Yəni, öyrətmək üsulları ilə insanları öz dəyərlərini inkişaf etdirməklə, özlərini reallaşdırmaqla şirkətə bağlamaq mümkündür. Və şirkətlər də bu zaten dəyərlərin artımı ilə insanlardan fayda götürür. Bəzən biz əsasən rəhbərlik səviyyəsində düşünülür ki, biz insanlara öyrədəcək və yaxud da insanlara bir xərc qoyacaq, investisiya qoyacaq və onları itirəcəyik. HR-lar zaten rəhbərlərlə bu mövzuda debatlarda bunun əksini bildirirlər. Bunun bir başqa bir formada izahı müzakirə olunan zaman bizim şirkətdə bir rəhbər var idi, strateji olaraq HR tərəfdə idi və hər zaman deyirdi ki, təsəvvür edin ki, biz onları öyrətmirik və onlar qalıb bizdə çalışırlar. Yəni, biz insanlara öyrətsək, sərmayə qoysaq, hər 10 nəfərdən 5 nəfər bizi tərk eləyirsə, düşünün ki, biz 10 nəfərin heç birini öyrətmirik və onlar inkişaf etməmiş vəziyyətdə qalıb bizim şirkətdə işləyirlər və bizim şirkəti önə aparmırlar. Bunlardan hansı bizim üçün daha böyük riskdir? Bəlkə 10 nəfərdən 5-i gedəcəksə belə risk deyil və çünki qalanlar bizi önə aparır. Və digər tərəfdən bir şirkət dəyərlərini o dərəcədə inkişaf etdirməliyik ki, ümumiyyətlə heç kəsi buraxmayaq. Bu sistemli idarə etməlidir və buna doğru getməliyik. Ən azından hədəfimiz o olmalıdır. Üzr istəyirəm. Burada HR-ın rolu nədir? HR-ın rolu, HR dəstəkçi deyil mənim fikrimcə. HR burada dəyərin yaranma mühitini qurur və bunda birbaşa olaraq iştirak edir. Əgər ən yuxarıdan, yəni rəhbərin şirkəti idarə etmə fəlsəfəsindən başlayırsa bu dəyərlərin qurulması, onun ikinci qolu HR-dırsa, digər qollarda yəqin ki, strukturların rəhbərləridir və ümumi yaradılan dəyəri hər bir struktur, hər bir istiqamət dəstəkləməlidir. HR isə burada birbaşa olaraq bu mühiti yaratmalı və o mühitin inkişaf etməsinə dəstək verməlidir. Əgər biz bunu sistemə çevirə bilsək, yəni sistemli olaraq artıq öyrənmə mədəniyyətini, inkişaf etmə mədəniyyətini və tətbiq etmə mədəniyyətini qura bilsək, düşünürəm ki, artıq bu sistemə çevriləcək və şirkətlərdə bunu artıq dəstəkləməklə idarə etmək mümkündür. Yəni, əlavə gücə ehtiyac qalmayacaq. Zaten sistem özü-özünü, sistem varsa özü-özünü inkişaf etdirir. Yəni, sistem varsa dəyər artıq bir təsadüf deyil. Təşəkkür edirəm. Çox sağ olun dinlədiyinizə görə. Çox sağ olun, Qar müəllim. Çox maraqlı çıxış idi və burada HR-ın şirkətə toxunduğu nöqtələrdən danışırdınız. Həm mühitdən, həm öyrənmədən, həm doğru işçilərin tapılmasından və s. Ümumiyyətlə, mən həmişə düşünürəm ki, şirkətdə çox əla strategiya yazıla bilər, yaxşı planlar ola bilər, amma onun icra eləmək sırf HR funksiyasına bağlıdır. Çünki HR üçün, icra üçün, yüksək performans üçün doğru işçilərin cəlb olunması, doğru mühitin yaradılması, doğru hədəflərin qoyulması, doğru performans alətlərinin ortaya çıxarılması və s. doğru mədəniyyətin formalaşdırıb, qorunması, inkişaf etdirilməsi, hamısı HR-la bağlı məsələlərdir. Bəs HR menecerlər necə müəyyən eləsinlər ki, bunların hansının rolu daha çoxdur? Tutaq ki, öyrənmənin rolu, doğru işçinin cəlb olmağın rolu, yəni o balansı necə qorusunlar? Hər biri də xərc tələb edir, hər biri investisiya tələb edir. Mən düşünürəm ki, bu şirkətin inkişaf mərhələsindən asılıdır. Bəzi hallarda şirkətlər yeni inkişaf dövründədirlərsə, burada daha çox cəlb etmə кейsləri daha önəmlidir. Şirkət oturuşmuş və daha inkişafa doğru gedirsə, burada tədrisə daha çox önəm verilir. Yəni, hər biri özü-özlüyündə dəyərlidir. Sadəcə şirkətin inkişaf mərhələlərinin, həyat risklinin hansı mərhələsində olması daha önəmlidir. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun, təşəkkür edirəm.